Salam, hər vaxtınız xeyir olsun. Naxçıvanda işimizi davam etdiririk. Naxçıvan bizi elə bir gözəlliklərlə qarşılayır, elə bir nimətlərlə qarşılayır ki, deyim ki, sehrə düşmüşəm. Mən ömrümdə ilk dəfədir Naxçıvandayam və hər kəsi bu gözəl diyarımızı görməyə dəvət edirəm. Naxçıvanın turizmi əzəldən bəri var, tarixi var, sağlamlıq turizmi var, gözəl nimətləri var, gözəl yeməkləri var. Ancaq bu mərhələ növbəti bir yüksəlişə, növbəti bir səviyyəyə çatdırılır, artırılır və bu səviyyənin başlanğıcı olaraq İrandan, Türkiyədən qonaqlar bugün təşrif buyurub, Bakıdan, paytaxt Bakıdan təşrif buyurub Naxçıvana və Naxçıvanlılar bizi gülər üzlə, isti, hərarətli bir münasibətlə qarşılayıb və növbəti günlərdə və ümumiyyətlə bura gələcək turistləri daha nələr gözləyir? Bu haqda bizi Naxçıvan Turizm Departamentinin direktoru Əkbər müəllim məlumatlandıracaq. Xoş gördük sizi. Xoş gördük. Biz Naxçıvanı çox bəyəndik, çox sevdik. Burada bu qədər dəyərli tarixi abidələrin, burada bu qədər gözəl təbiətin, nemətlərin olmağı bizi sevindirir. Bəs turistləri daha nələrlə sevindirəcəksiniz? Bu haqda məlumat verməyinizi xahiş edirəm. Bəli, Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin və Naxçıvan Respublikası Turizm Departamentinin təşkilatçılığı ilə növbəti geniş miqyaslı tədbirdə iştirak edirsiniz. Hər birinizə xoş gəldin deyirəm. Tədbiri keçirməyimizdə məqsəd həm Naxçıvan Muxtar Respublikasının geniş turizm potensialını böyük kütləyə çatdırmaq, eyni zamanda 3 ölkə arasında, Azərbaycan, İran və Türkiyə arasında həm media, həm də turizm sektoru nümayəndələri arasında həm mövcud əlaqələrini genişləndirmək, həm də yeni əlaqələri formalaşdırmaqdan ibarətdir. Burada bu 3 gün ərzində siz Naxçıvan Muxtar Respublikasının həm müalicə turizmi, tarixi mədəni turizmi, ekoturizm və digər bütün mövcud turizm növlərinin inkişaf tempi ilə tanış olacaqsınız. Bunların hamısının şahidi olacaqsınız və inanırıq ki, Muxtar Respublikanın turizm potensialının təbliğində və təşviqində bizimlə əlbir bir işləyəcəksiniz və bu istiqamətdə bizə kömək edəcəksiniz. Çox təşəkkür edirik. Həqiqətən burada çox böyük imkanlar yaradılıb. Naxçıvanın gözəlliyi təbii ki, dillər əzbəridir. Buraya şərq qapısı deyirlər. Həqiqətən də şərqə xas olan o gözəl ornamentlər, o tarixilik, o qeyri-adilik, o sehir məhz bu şəhərdə Naxçıvanda var. Culfanı gəzdik, Ordubada gəlmişik və burada görürsünüz tarixi Qeysəriyyə məscidi, tarix diyarşünaslıq muzeyi kimi hazırda fəaliyyət göstərir və turistlər içəridədir. Dörd gözlə, necə deyərlər, hər bir eksponatı, hər bir abidəni izləyirlər. Daha maraqlı məlumatlarımız olacaq. Bizi izləməyə davam edin. Növbəti buraxılışlarda biz daha maraqlı müsahiblərlə, daha maraqlı gözəl yerlərlə Naxçıvanımızı tanıtmağa davam edəcəyik. Hələlik bizdən bu qədər. Söz sizdə.